Daşınmaz əmlak bazarında artım dinamikası müşahidə olunur. İstər mənzil bazarında, istər torpaq sahələrində, istər icarə obyektlərində və qeyri-yaşayış sahələri üzrə müraciətlərin sayı artıb. Burada təkcə mövsümü faktorları qabartmağın tərəfdarı deyiləm. Təbii ki, burada mövsüm amilində müsbət təsirləri var. Eyni zamanda təbii tədricən bir sıra istiqamətlərdə olduğu kimi, iqtisadiyyatın bir sıra sahələrində olduğu kimi daşınmaz əmlak bazarında da mövcud vəziyyətlə, yəni pandemiya ilə əlaqədar təsirlər aradan qalxmaqdadır. Əlində müəyyən kapitalı olan, resursu olan qruplar əvvəlki dövrlərdə olduğu kimi gözləmə mövqeyində dayanmağın tərəfdarı deyirlər. Onlar artıq ayrı-ayrı istiqamətlər üzrə investisiya qoyuluşlarının tərəfdarıdırlar. Ciddi dinamik dəyişikliyə adekvat olan qiymət artımı hələ ki yoxdur. Yəni nisbi qiymət artımları var, müəyyən meyillər var, amma təqribən 1-2% civarında bu rəqəmlərlə ifadə olunur. Hələ ki məsələn 5-10 və yaxud ondan daha yuxarı faizlərlə ölçülə bilən qiymət artımları, qiymət dəyişiklikləri müşahidə olunmur. Ekspertlərin fikrincə, təhsil müəssisələrinin fəaliyyəti bərpa olunduqdan sonra artım dinamikası kirayə mənzil bazarına da müsbət təsir edəcək.